Nərimanov küçəsinin sakinləri bayır işıqları və küçələrində nəqliyyat vasitələrinin hərəkətini yavaşladacaq bariyerlərin quraşdırılmasını tələb edirlər. Onların sözlərinə görə bayır işıqlarının quraşdırılması tələbi ilə mayın 28-də ərizə ilə yerli hakimiyyətə müraciət ediblər. Amma ərizənin onlara gəlməsini infrastruktur xidmətinin rəhbəri Leri Pangani təsdiqləmir. Pangani deyir ki, ərizə ilə tanış olan kimi şöbə mütəxəssisləri həmin küçədə olacaqlar. Leri Pangani onda əlavə edir ki, daxili küçələrə bariyerlər quraşdırılmır. Bizim problem də odur ki, bu küçədə hər şey yerindədir. Bir tramplinimiz çatışmır, bir də svet çatışmır. 5-ci günü verdik ərzəni, perifektə vermişik. Dedi, göndərəcək, biz oradan bir cavab alacaq, gözləyirdik ki, bizdə bütün küçələrdə, bəli, bütün küçələrdə var svet. Bizə bizim bu Nərmanov küçəsində, bu küçədə svet çatışmır yoxdur. Bir də bu tramplin uşaqlara görə istəyirdik ki, küçəmiz də dardır. Bura bir-iki yerə küçəyə tramplin qoyulsun. Kəmamdır, geriyəskan çıxadır, bararım. Sakinlərin ərizəsi hələ mənə çatmayıb. Mütləq bizə çatan kimi ərizəni müzakirə eləyəcəyik. Vəziyyətdən irəli gələrək lazım olan işləri yerinə yetirəcəyik. Bayır işıqlarını quraşdırarıq, problem deyil. Amma bariyerləri daxili küçələrə quraşdırmaq olmaz. Orada məktəbə yaxın ərazidə mərkəzi küçəyə öz xərcimizlə, bəli, quraşdırmışıq bariyerləri, amma bu küçəyə bilmirəm nə dərəcədə quraşdırmaq olar. Küçə sakinləri özləri bilməlidirlər ki, belə küçələrdə sürətlə avtomobil idarə eləmək olmaz. Yenə də küçəyə gedib tanış olacaq, bəlkə də bariyer də quraşdırdıq. Marneuli sakinləri mərkəzi küçələrdən biri olan Rustaveli küçəsində yaranan asfalt qatı qazıntılarından şikayətlənirlər. Bununla əsasən nəqliyyat sürücüləri zərər görürlər. Onlar yerli hakimiyyətin bu məsələyə diqqət ayırmasını istəyirlər. Məsələ ilə bağlı yerli hakimiyyətin infrastruktura xidmətinin rəhbəri müsahibə verdi. Leri Pangani deyir ki, bu qazıntıların səbəbkarı su kampaniyasının yeni asfalt qatı üzərində apardığı boruların təmiri prosesləridir. Ona görə də sonradan yaranan qazıntıları su kampaniyası özü düzəltməlidir. Küçədə olan digər problemlərin aradan qaldırılmasını isə yerli hakimiyyət planlaşdırır. Yollarda yaranan yamkalar təkərlərimizi pis hala salırlar. Maşının altı silkələnir, yolları əvvəlki vəziyyətə qaytarsalar çox sevinərik. Yolları düzəltsinlər, körpünün özündə də yamkalar var. Mən tez-tez bu yolu keçirəm, taksistəm. Maşının belə yollara görə tez-tez sıradan da çıxır. Rustaveli küçəsində əsasən su kampaniyasının boru dəyişmək üçün qazdığı yerlərdə qazıntılar çatlar qalıb. Kampaniya öz işini görür, amma sıradan çıxartdıqları asfalt qatını əvvəlki halına gətirə bilmirlər. Gətirmirlər daha doğrusu. Bu tamamilə onların işidir. Körpüdə yaranan nasazlığa isə biz özümüz diqqət ayıracaq. Aidiyyatı cəmiyyət körpüdəki problemi aradan qaldıracaq. Marneuli Musiqi Məktəbinin 55 illik yubileyi təntənəli şəkildə Mədəniyyət evində qeyd olundu. Musiqi Məktəbinin pedagog və şagirdləri məşhur filmlərdən bəstələri ifa etdilər. Yubiley tədbirində yerli hakimiyyət nümayəndələri və maraqlanan şəxslər iştirak edirdilər. Mən də müxtəlif bəstələri ifa elədim. Məktəbimizin 55 illik yubileyini təbrik edirəm. Pedagoglara da dərin təşəkkürümü bildirirəm.
Bizim bugün 55 illik yubileyimizdir. Musiqi məktəbinin pedagogları və şagirdləri məşhur filmlərdən, cizgi filmlərindən bəstələri ifa elədilər.